Dostum, dağlar üçün hey darıxmışam. De görüm, güneylər yaşınlaşırmı? Daşların dibində sızaq bulaqlar bahar eşqi ilə aşıb daşırmı? O yerə bəxş olub ülvi gözəllik. Güneyi, quzeyi, güllük, çiçəklik. Daşlarda səkirmi xınalı kəklik? Yığılıb baş-başa qaqqıldaşırmı? Canlı şeiriyyətdir açan səhəri. Meşələr qələmi, çöllər dəftəri. Pəncər yığmaq üçün kənd gözəlləri. Yenə yollar boyu qatarlaşırmı? Poladoğlu üçün əzizdir dağlar. Çöllün nə istəsə o yerlərdə var. Bulağın başında nişanlı qızlar toplaşıb bir yerə pıçıldaşırmı? Dostum, dağlar üçün çox darıxmışam. De görüm, güneylər yaşınlaşırmı? Daşların dibində sızaq bulaqlar baharın eşqi ilə aşıb daşırmı? Baharın eşqi ilə aşıb daşırmı?